Değerli tamaşaçılar, güne başlarken programını izleyirsiniz. Güzel bir klipin ardından az önce de dedim ki konaklarımız burada olacak ve nihayet iki konağımız buradadır. Bugün Medical Life Dental Clinic'ten konaklarımız təşrif buyurup Doktor Ramil Serdarov ve Doktor Səbinə Mustafayeva, her ikisi konaklarımızdır. Hoş gelmişsiniz. Sabahınız hayır olsun deyirəm. Bugünkü söhbətimiz kariyes nedir, niye yaranır, plomptan sonra ikincili kariyes necə olur ki yaranır, zirkonium nedir, serek nedir, bunlardan ətraflı danışacağıq və eləcə də vaxt olsa, əgər vaxt tapsaq, diş əti xəstəlikləri, diş dibinin daşları və bunlardan da mümkün qədər ətraflı məlumat verəcək bizim qonaqlarımız, həkimlərimiz. Kariyes niyə yaranır? Mən sualı Səbinə xanımla başlayacağım. Niyə kariyes yaranır? Nə səbəbə yaranır? İkincili, daha doğrusu blomdan sonra yaranan kariyesin səbəbləri nədir? Kariyes latın sözüdür. Çürümə deməkdir. Karisin əmrə gəlmə səbəbləri müxtəlifdir. Əsasən karis infeksiyon xəstəlik olub dişin sərt toxumasının dağılmasıdır. Karisin əmrə gətirən bir neçə faktorlar vardır. Bu faktorlardan ən önəmli faktorları mən sizə bir neçəsini sayacağım. Əsas faktorlardan biri irsiyyətdir. Digər faktor qida ilə əlaqədar olaraq alimentar faktor sayılır. Belə ki, qidada vitamin çatışmamazlığı nəticəsində karisin əmrə gəlmə faktoru qeyd olunur. Əsas səbəblərdən biri də həddən artıq karbohidrat qəbul edilməsidir. Karbohidratların qəbul olunması, xüsusən qidanın tərkibində saxaroza, fruktoza, glukoza tərkibli qidaların uzun müddətli müntəşiri istifadə edilməsi dişdə karisin ilkin olaraq əmələ gəlməsinin səbəb olur. Və digər faktorlardan biri də ağız boşluğunda turşuluğun, xüsusən dişin minaqatının üzərindəki pH turşuluğun dəyişməsidir. Normada turşuluq 7-yə bərabərdir. Belə ki, daim qəbul olunan saxaroza, fruktoza, glukoza tərkibli qidalar ağız boşluğunun bufer sisteminin tənzimi nəticəsində tənzimlənir. Amma müntəşiri bu qidanın qəbul edilməsi ağız boşluğunda, yəni minanın üzərində turşuluğun dəyişməsinə səbəb olur və burada da mikroorqanizmlərin virulentliyi artır və virulentliyi artdıqda da özlərindən turşu ifraz edərək minanın dentin və sementə qədər karisi dağdaraq karisi əmələ gətirir. Və biz karisin müxtəlif variantlarında kompozit pomplardan istifadə edirik. Amma kompozit pomplarında bir neçə müxtəlif çatışmayan cəhətləri vardır. Bu çatışmayan cəhətləri biz əsas çatışmayan cəhəti rəngin dəyişməsi və həcminin dəyişməsidir. Daim istifadə olunan isti, soyuq qidalar və o cümlədən çeynəmə təzyiqi nəticəsində plombun üzərinə düşən təzyiq daimi olması həcminin dəyişməsinə səbəb olur. Həcmini dəyişdikdə germetiklik pozulur və mikroorqanizmlərin asanlıqla virulentliyin artıb həmin hissədə inkişaf edərək ikincili karies əmələ gəlir. Səbinə xanım, az önce qeyd etdiniz ki, fruktoza, saxaroza kimi məsələn məhsulların daha çox qəbulu dişin minaqatındakı onu zədəliyir və nəticədə karies əmələ gəlir və s. və axır. Lap dəqiq desək, hansı qidalardır ki, ziyan edir dişlərə? Karbohidrat tərkibli, yəni müxtəlif şirin məmulatlar, ən çox şirniyyatlardır, hansı ki, ən çox da bunlar uşaqlar istifadə edir və uşaqların müntəşiri bundan istifadə etməsi və dişlərini gigiyenik olaraq sürtməməsi, yəni səhər, axşam, gündə iki dəfə sürtməməsi bu kimi problemləri əmələ gətirir. Aynen. Ramil bəylə söhbətimi yenə davam etdirəcəm. Ramil bəy, müəyyən qapaqlar var ki, dişdə istifadə olunur, bunu həkimlər məsləhət görürlər. Bir çox qapaqlar var, adını sayacaq, amma daha dəqiq desək, hansı qapaqlar var və bunlar arasında zirkonium nə dərəcədə önəmli yer daşıyır? Qapaqlar, metal qapaqlar var. İndi onlardan heç istifadə olunmur demək olar ki, metaloplasmas qapaqlar var. Və zirkoniuma qədər ən özünü tanıdan metalla keramika qapağı idi ki, o da zirkoniumdan eyni yerdə demək istəyirsən? Yox, zirkoniumdan fərqli olaraq çox böyük problemləri görsənmişdir. Çünki Mən sizinlə davam edəcəm, eyb yox. Siz fikrinizi toparlayın, yəqin ki, bir qədər fikriniz dağınıqdır. Mən sizinlə söhbətimi yenə də davam etdirəcəm. Amma Səbinə xanımla istəyirəm ki, bir qədər yenə də suallarıma davam etdirim. Ardından Ramil bəy, sizə suallarım olacaq. Səbinə xanım, deyək ki, plomplar qoyulur. Nə dərəcədə hansı plomlardan istifadə olunur? Onların materialları nədən hazırlanır? Nə dərəcədə dözümlüdür? Və eyni zamanda plomplara bərabər nəyi alternativ olaraq təklif edirsiniz? Nə ola bilər? Və bu arada serik nədir? Onu da soruşacaq.
hocam. Bəli. Kompozit plomblar müxtəlifdir. Müasir zamanda müxtəlif növ, hətta keramik tərkibli kompozit plomblar da vardır. Amma bu kompozit plomblar qeyd etdiyim kimi həcm və rəngini tez dəyişir. Buna alternativ olaraq biz seriki təklif edirik. Serik nədir? Serik metal serik keramik qapaqdır. Belə ki serik vasitəsilə biz ən estetik bir neçə müsbət xüsusiyyətləri vardır. Müsbət xüsusiyyətlərindən ən əsası rənginin həcmini dəyişməməsi, inert, yəni ətraf yumşaq toxumalara bioloji uyğun olması və estetikliyi yüksək dərəcədə olması ilə fərqlənir. Serik avtomatlaşdırılmış dizayn və istehsal sistemi olub, texnologiya ilə istifadə olunan cihazdır. Belə ki, bu serik vasitəsilə müxtəlif növ qapaqlar hazırlaya bilərik. Bu qapaqlar inlay, onlay, overlay, tam yarım qapaqlar və hissəvi qapaqlar hazırlanır. Keramik qapaqlar hazırlanır bu cihaz vasitəsilə. Serikin müsbət xüsusiyyətləri müxtəlifdir. Əsas seriki istifadə edirik biz bir neçə qüsurlarda, paza bənzər qüsurda, minanın hipoplaziyasında, ön dişlərin rənginin dəyişməsində və yüksək estetiklik tez bir zamanda əldə etmək üçün istifadə edirik və yaxud da qeyri-düzgün dişləm zamanı, xüsusən də ortodontik müalicə mümkün olmadıqda və ya xəstə ortodontik müalicədən imtina etdiyi halda biz serik istifadə edirik. Səbdə xanım, dişin estetik görünüşünü bərpa etmək üçün, onu gözəlləşdirmək üçün hansı vasitələr var və burada məsəl üçün diş ağartmanı göstərə bilərik, deyək ki, diş ağartma üsulları. Bu nə dərəcədə məsləhət görürsünüz, nə dərəcədə ola bilər? Diş ağartmaq hal-hazırda stomatologiyanın ən ömdə qlobal problemlərindən biridir. Müasir diş ağartma sisteminin əsasını minanın səthinə aktiv oksigenlə təsir edərək, xüsusən hidrogen peroksid və karbamid peroksid maddələri ilə təsir edərək minanın səthində yerləşən pigmentasiyanı mümkün olduğu qədər yox etməkdir. Bu iki üsuldan istifadə edirik. Ofis üsulu var, ev üsulu var. Ev üsulu şəraitində biz xəstəyə xüsusi qaşıqlar tətbiq edirik. Bu qaşıqlar Koppal adlanır və həkimin nəzarəti altında xəstəyə mayələr, gellər tətbiq olunur. Xəstə hər gecə dişini fırçaladıqdan sonra həmin mayəni xüsusi qaşığın içərisinə tökərək ağız boşluğuna fırçaladıqdan sonra daxil edir. Amma bunun çatışmayan mənfi xüsusiyyətləri nədən ibarətdir? Belə ki, 10 gün ərzində uzun süre müddətli olması və o cümlədən allergik, yəni gecə vaxtı ağza daxil olunması və gecə vaxtı həmin hissədən mayənin, gelin, yəni ağız boşluğunun seyirli qışası düşərək allergik reaksiya əmələ gətirməsinə səbəb ola bilər. Və digər hansı ki, ilkin gəlişdə xəstənin diş ağardı, ağartma üsulu ofis üsulu sayılır. Ofis üsulu ilkin gəlişdə 20 dəqiqəsiyə, ilkin seansı 20 dəqiqə aparılır. Bu qeyd etdiyim gellər vasitəsilə hidrogen peroksid, karbamid peroksid gelləri vasitəsilə və işıq seti vasitəsilə həyata keçirilir. Xəstə ilkin gəlişində diş həti izolə olunur və həmin gellər sürtülərək işıq seti vasitəsilə 20 dəqiqə işıq verilir. Və xəstənin dişinin rənginin dəyişməsi xəstənin ilkin dişinin quruluşundan və o cümlədən xəstənin özünün istəyindən asılı olaraq seanslar bir neçə aparıla bilər. Seansın aparılıb qutardıqdan sonra istər ofis üsulu olsun, istər ev üsulu olsun, biz xəstəyə pəhrizlər təyin edirik. Pəhrizlər nədən ibarətdir? Əsasən rəngli qidalar və o cümlədən turşu, yəni qıcıqlandırıcı, turşu, şirin, duzlu qidalar xəstənin qidasından imtina olunur. Aynıdır. Mən əgər fikirlərini toparladıqsa Ramil bəylə söhbətimizi davam etdirək. Ramil bəy, az önce qeyd etdik ki, zirkonium qapaqlardan danışırdıq. Bunun digər qapaqlardan fərqi nədir və üstün cəhəti nədir? Digər qapaqlardan üstün cəhəti həm möhkəmdir, daha estetikdir, hipoallergendir, yəni allergik heç bir reaksiya vermir insana, termoizolatordur. Misal üçün, bunun daha estetik olması metal keramikada adından göründüyü kimi karkas metaldır. Bu da keramikanın altından bütün trençin görünməsini sağlayır ki, bu da estetik sayılmır. Ancaq zirkoniumda isə, daha doğrusu zirkonium dioksid deyilir. Burada karkas ağ rəngdədir və metal keramikadan fərqli olaraq rəngin seçilməsi keramika qatında deyil, artıq karkasda olur və üstü yarım şəffaf keramika ilə örtülür ki, bu da dişin normal təbii dişdən seçilməsinin qarşısını alır. Hətta stomatoloqlar belə bəzən o dişlərin təbii və yaxud qapaq olduğunu seçə bilmirlər. Və
alergiya metal keramikada karkası metal olduğuna göre insana alergik reaksiyalar verir. Yani damağın qırağı qızarır, şişir, bəzən tünd göyərir. Ancaq təsəvvür edin 1993-cü ildən bu yana zirkonium stomatologiyada istifadə olunur və indənə kimi milyonlarla, bəlkə də milyardlarla qapaqlar düzəldirib. Ancaq bir dəfə də belə olsun, indənə kimi alergik reaksiya müşahidə olunmamışdır. Termoizolyatordur, yəni istiliyi soyuğu keçirmir, dəmir kimi və sözsüz ki, bu da bizə canlı dişlərin üzərini qapaq örtməsinə daha böyük kömək edir. Çünki bilir ki, qapaq qoyanda belə çalışmaq lazımdır ki, dişin sinirini çıxartmayaq. Yəni bu dişin sinirini çıxardılan diş həmişə daha kövrək olur və daha tez xarab olur. Ona görə bu zirkoniumun yəni qeyd etmək istəyirik ki, zirkonium daha məsləhətlidir. Daha məsləhətlidir. Yəni digərlərə nisbətən bir qədər üstünlüyü var. Heç bir allergi reaksiyası yoxdur. Bəli. İnsan yəni istənilən yaş qrupunda insana tətbiq oluna bilər. Yəni mən elə başa düşürəm ki, yəqin ki o öncədən bir qədər yoxlanılır, insan orqanizminə düşür, düşmür kimi bir şeylər. Yəqin ki yoxlanır, daha sonra o tətbiq olunur. Mən belə başa düşdüm. Mən yenə də istəyirəm Səbinə xanıma dönüm. Bilmirəm nə dərəcədə bu sualı sizə ünvanlamağım daha doğrudur yoxsa yox. Ümumilikdə stomatoloji bir aləmdə böyük problemlərdən biri olan diş dibinin daşı kimi bir problem var ki, hansı ki istənilən adamda rastlanılır və bilmək istəyirəm bu hansı, məsələn deyək ki, diş dibinin daşını təmizlədikdən sonra neçə müddətdən sonra, hansı müddətdən sonra həmin şəxs həkimə bir daha müraciət etməlidir və bu nə vaxtdan sonra, deyək ki, məsələn 6 aydan bir, 1 ildən bir bu daşlar yenə də insanda əmələ gəlir və nə dərəcədə təhlükəlidir? Hər bir insan həkim stomatoloqun müayinəsindən ildə 2 dəfə, yəni 6 aydan bir keçməlidir. Müayinə edərkən biz xəstədə ən çox diş daşı problemi ilə üzləşirik. Diş daşı problemi bir neçə səbəbdən, xüsusən diş əti xəstəliyindən əmələ gəlir. Diş daşı aşkar edərkən ən çox dişin füsur, yəni diş çökəkliklərində və dişin kontakt səhətində aşkar olunur diş daşı. Biz bunu ilkin müayinə zamanı aşkar edərkən birinci olaraq ilkin müdaxilə diş daşının təmizlənməsi, yəni bu da müxtəlif üsullarla həyata keçirilir. Diş daşının təmizlənməsi və dişin sağlamlığının qorunma üsullarından biri də germetik örtülməsidir. Belə diş çökəklərində olan diş daşlarını biz təmizləyərkən həmin hissəyə xüsusi 10%-li kalsi glukonat və 2-4% fluorid natri mayələri vasitəsilə hop dururuq və işıq seti vasitəsilə həmin o mayələri bərkidir və dişin gələcəkdə ağız boşluğunun sağlamlığının qorunma üsulundan ən önəmli biri də yəni diş daşı təmizlənməyidir. Səbinə xanım, uşaqlarda süd dişinin çəkilməsi nə dərəcədə məsləhətə uyğundur? Ola yoxsa olmaz? Süd dişi bildiyimiz kimi uşağı ilk daimi dişi 5-6 yaşında ilk daimi diş, yəni 6-cı diş çıxır və dişləmədə əsas rol oynayan dişlərdən biridir. Belə ki, süd dişlərinin vaxtından qabaq çəkilməsi uşaqlarda bir neçə dişləm problemləri əmələ gətirir. Xüsusən də çənənin, yəni alt çənənin önə qabağa çıxması prognatiya, proginiya kimi dişləmlərin açıq, çəp dişləmlərin əmələ gəlməsinə səbəb olur. Ona görə də yəni, uşaqların vaxtından qabaq süd dişlərinin çəkilməsi qeyri, yəni normal bir şeydir. Ona görə də hər bir ana öz uşağının ilkin vaxtlarda dişini qeydinə qalmalı, vaxtında onları müalicə elətdirib və əgər çəkiləsizsə, köklər sorulubsa da o halda, yəni çəkilməyə göstəriş varsa diş çəkilir. Belə deyək, insan öz sağlam dişini qoruyub saxlanması üçün nə etməlidir? Deyək ki, sağlam dişi sonuna qədər qorumaq üçün hansı vasitələrdən istifadə olunur? Qeyd etdiyim vasitələrdən biri, yəni ilkin olaraq stomatoloqun müayinəsindən keçməlidir. Müayinədə də qeyd etdiyim kimi diş daşlarının olmağı ilkin, yəni sağlamlığın qorunma üsullarından biridir. Və qeyd etdiyim kimi bu diş daşlarında ilkin olaraq təmizlənməsi, yəni hər 6 aydan bir müayinə zamanı təmizlənməsi dişin ağız boşluğunun xüsusən sağlamlığın qorunmasının ən önəmli faktorlarından biridir. Aynında. Növbəti sualımıza belə olacaq ki, məsəl üçün, deyək, günümüzdə rastladığımız bir çox insanlarda olur ki, məsəl üçün, diş aralarının bir qədər enli qalması, deyək ki, seyrək diş çıxmalar. Bu, təbii ki, yəqin ki, uşaq vaxtlarında valideynlərin diqqətsizliyi yəqin ki, səbəb olur. Sonda, məsələn, görürük ki, dişlər bir qədər aralı-aralı, yəni, diastema deyirlər. Ona bir növ, tip dilindən nə deyirlər, onu təbii ki, siz bilirsiniz. İstəyirəm, bax, elə özün adını qeyd etdiyiniz diastema. Aha, ondan bəli, uşaqlarda diastema və trema deyilən
deyilən belə bir terminlər vardır ki, yəni dişlərin bir-birindən məsafəsinin uzun olmağıdır. Diastema tremalar zamanı vaxtında əgər bu müalicə olunmarsa, biz bu estetik olaraq, yəni vaxtında dedikdə ortodontik müalicə ilkin olaraq tətbiq olunmalıdır. Ortodontik müalicədə də yəni plastinkaların və breketlərin vaxtında sümükləşmə uşağın sümükləşmə dövrünə qədər tətbiq olunması çox gözəl nəticə verir. Əgər ilk əks hallarda, yəni bu ortodontik müalicə mümkün olmadığı hallarda biz çeyrek qapaqlarından istifadə edərək yüksək estetikliyə malik dişlər sağlayırıq və çeyrek qapaqlar xəstə ilkin konstruksiyasına, yəni qapağın konstruksiyasına uyğun olaraq həmin o diastema trema olan dişlər yonulur və cihazın əsas işləmə prinsipi ondan ibarətdir ki, həmin xəstə ilkin gəlişində adət ənənəvi olaraq ölçü alınmır və uzun sürən texniki laborator mərhələ keçirilmir. Və xəstə birinci gəlişdə asanlıqla estetik, yüksək estetikliyə malik olan dişlə təmin olunur. Aynen. Mən sırf stomatoloji söhbət zamanı həmişə bunu qeyd eləmişəm və indi də qeyd eləmək istəyirəm. Bundan əvvəlki qonaqlarımıza da həmişə buna toxunmuşam. Çox sevindirici hal budur ki, bir neçə illər bundan əvvəl, deyək ki, 10 il, 15 il bundan əvvəl uşaq yaşlarda, yəni uşaqlara qızıl dişlərin, titan dişlərin, qapaqların qoyulması dəp halına almışdı. Və bu da özünüz də qeyd etdiniz ki, uşaqlarda artıq inkişaf baş verdikcə dişlər də böyüyür və nəticədə bunun hər hansı bir fəsadı vardı. Amma günümüzdə nəhayət ki, bunu hər kəs başa düşüb və artıq belə hallar deyərdim heç demək olar ki, yoxdur. Bu nə dərəcədə doğru olardı, bax, indi də baş versə, deyək ki, qızıl dişin uşaqlara qoyulması? Təəssüf ki, qızıl dişlərin və titanların digər qeyri metalların ağız boşluğuna, yəni dişlərin üzərinə qoyulması demək olar ki, həm estetik baxımından, həm də ağız boşluğu gigiyenasına mənfi təsir baxımından yəni normal bir şey deyil. Belə ki, yəni müasir zamanda bu tələbatları ödəyən qapaq qeyd etdiyimiz kimi, doktor danışdığı kimi ən müasir keramik qapaqlar vardır. Hansı ki, əgər buna göstəriş varsa da, həmin qapaqların, xüsusən zirkonin və çerik qapaqların, yüksək estetikə malik olan qapaqların qoyulması yəni ən müasir üsullardan biridir. Vaxtımıza bir qədər az qalıb və sonda istəyirəm Ramil bəylə sonuncu sualımı Ramil bəyə bağlayım ki, klinikanızda sterilizasiya necə aparılır? Bundan danışaq. Sterilizasiya bizdə ən son avtoklav deyilən bir aparat var. Bu da yüksək təzyiqli buxar vasitəsi ilə aparılır. Yəni ondan əvvəl, yəni aparatda bütün bu işlənilmiş alətlərin qoyulmasından öncə alətlərin üstü təmizlənir, yəni xırda nəsə qalırsa onu qan izi deyir və yaxud onları təmizləndikdən sonra xüsusi paketlərdə paketlənir və avtoklava qoyulur ki, bu da yüksək təzyiqdə, yüksək təzyiqli buxar vasitəsi ilə həyata keçirilir. Maraqlıdır. Vaxtımıza bir qədər də var. Son 2 dəqiqəni yenə də istəyirəm Səbinə xanımla davam etdirək. Klinikanızdakı son nailiyyətlər nədir? Gördüyünüz işlərdən istəyirəm qədər danışasınız. Sırf klinika yönümdə deyək ki, nə kimi yeniliklər var və yaxud da deyək ki, son zamanlar daha çox nə dəb halını alıb, nəyə məsləhət görürsünüz və bu kimi hallar? Bəli, bizim Medical Life Centra, stomatoloji centra müraciət edən xəstələr arasında ən çox biz müşahidə etdiyimiz diş taşlarının olması və karislərin olmasıdır. İlkin olaraq, yəni xəstəni biz marifləndiririk, yəni ilkin olaraq xəstə ilkin gəlişdə biz onun diş taşları, diş ərflərini təmizləyib və ona nə müalicə effekti varsa da, yəni karisin ilkin stadiyası və yaxud da ikincili, üçüncili stadiyasını izah edib müalicəyə başlayırıq və tam estetik olaraq xəstələrdən metal keramika, düzdür, bizdə də metal keramikalar istifadə olunur, amma estetiklə uyğun olar çerik və zirkonium qapaqlarını biz məsləhət bilirik və izah edirik, xəstə də razılaşır və beləliklə də xəstə öz ağız boşluğunu yüksək dərəcədə estetiklə malik olan qapaqlarla təmin edilmiş olur. Aynen. Çox sağ olun, hər ikinizə minnətdaram, hər ikinizə təşəkkür edirəm ki, gəldiniz və yaxın 20 dəqiqə vaxt ərzində belə suallarımızı cavablandırdınız. Yəqin ki, bilməyənlər də artıq məlumatlı olurlar ki, zirkonium nə idi, zirkonium qapaq nədir, niyə tətbiq olunur, niyə qoyulur, eləcə də diş daşı nədir, ərp nədir, onu necə təmizləyirlər, diş ağartmadan söhbət etdik, eləcə də karies niyə yaranır, ikincili karies və s. və ələxir. Qonaqlarımız
Medical Life Dental Klinik'ten gelmiştiler. Səbinə Mustafayeva ve Ramil Serdarov. Her ikisine teşekkür edirik. Biz ise verilişimizde başlayan hava haqqı məlumatı təqdim etdik ve herkes bizi daim izleyirsə bilirlər ki, təqribən 1 saatdan sonra, yəni saatlar 9.00 gösterende hava haqqı məlumat bir daha ekranlara gəlir ve nəhayət ki saatlar 9'u göstərir. Hava haqqı məlumatın vaxtıdır. Gəlsin ardındansa valyuta məsələsi ilə efirimiz